Xəbər verdiyimiz kimi, ötən gün dünyasını dəyişən energetika naziri Natiq Əliyevlə vida mərasimi keçirilir. ÇOTV-nin məlumatına görə, Bakı Mədəniyyət Mərkəzində keçirilən mərasimdə dövlət və hökumət nümayəndələri iştirak edir. Onlar arasında nazirlər Kəmaləddin Heydərov, Zakir Həsənov, Əbülfəz Qarayev, Azad Rəhimov, Ramil Yusubov, Baş nazir Artur Rəsizadə, Baş prokuror Zakir Qaralov, Milli Məclisin sədri Oqtay Əsədov, Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Hacı Bala Abutalıbov, Millət vəkili Qənir Əfbaşayeva, Abşin Azərbaycandakı səfiri Robert Sekuta, Likol şirkətinin prezidenti Vahid Ələkbarov və digərlər də var. Mərasimdə fotokameralar tərəfindən görüntülənənlər sırasında Yevrocin təmsilçilərimizdən olan Safura Əliyeva da yer alıb. Safura Əliyeva mərhum nazirin oğlu Fərhad Əliyevlə ailəlidir. Tədbirdə Fərhad Əliyevin ilk nikahından olan qızı Aliyə də yer alıb. Vida mərasiminin ardından Natiq Əliyevin cənazəsi 2-ci fəxri xiyabanına gətirilərək torpağa taşırılıb. Qeyd edək ki, ötən həftənin sonu ürəyində problemlər yaranan nazir mərkəzin eski və xəstəxanasına yerləşdirilib. Daha sonra isə müalicəsini davam etdirmək üçün Türkiyəyə aparılıb. Lakin Natiq Əliyev iyunun 8-də xəstəxanada vəfat edib. Allah rəhmət eləsin. Orxan Şirinli, ŞOTV.